Qaranlıq çiçək açar beynimdə hər gecə. Şeytanlar pıçıldaşır qan qoy sözlərinə. Mən rahatlıq yatağında yatmıram. Bu dünyanın dibində qazıram məzarımı. Yo, ən pis fikirlərimə paltar geyindirirəm. Kölgələr mənim yeganə dostlarımdır. Əgər ürəyində işıq varsa o da sönük. Üçün mən öz cəhənnəmimi quraşdırmışam. Gəl mənimlə qaranlıq tərəfdən seyr et. Bu dünyanın əlləkkəsiz günahkarıyam. Mələklər məni unudub, şeytanlar qəbul edib. Üçün onlar da bilir mən daha pisəm. Əllərim təmiz deyil, amma ürəyim daha çirkli. Hər günahım bir bıçaq, hər kəlməm bir xəncər. Əgər məni dinləyirsənsə artıq gecikmisən. Çünki sən də mənim kimi ləkələnəcəksən. Kölgələr mənə hökm edir, işıq isə xəyanət. Bu dünyada yeganə kral mənəm, qaranlıq imperator. Şeytanlar mənə təzim edir, mələklər qaçır. Çünki mən həqiqəti gördüm, o da çirkinliyimdir. Sevgi yoxdur, ancaq nifrət var ürəyimdə. Hər nəfəs alışım bir nifrət çığlığıdır. Əgər mənə toxunmaq istəyirsənsə, əlini yandıracaq qədər soyuğa. Bu oyunda qayda yoxdur, mərhəmət yoxdur. Ya mən qoşulacaqsan, ya məhv olacaqsan. Şeytanlar mənim tərəfimdə, mələklər isə ölüb. Üçün bu dünyada yeganə qanun qaranlıqdır. Mən şeytan deyiləm, mən onlardan da pisəm. Çünki mən öz qəbrimi öz əllərimlə qazmışam. Əgər sən də mənim kimi güclü olmaq istəyirsənsə, ürəyini öldürməli və qaranlığa qovuşmalısan. Ya